Zob xəstəliyi orqanizmdə yod çatışmamazlığından yaranan xəstəlikdir. Statistikaya görə hazırda ölkədə şəkərli diabetdən sonra 2-ci yerdə məhz bu xəstəlik dayanır. Bu dəfə isə həkim məsləhəti ilə paralel şəkildə istifadə edə biləcəyiniz zobun müalicəsinə dair 2 resept paylaşacağıq. (Gülüyor) 200 qram kök, 200 qram kartof, 100 qram çuğundur şirəsi qarışdırılır. Bir ay gündə bir dəfə içilir. Müalicə bir ay davam etdikdən sonra yodun səviyyəsini bədəndən yoxlamaq lazımdır. Bunun üçün axşam yatmazdan əvvəl bədənin görünməyən bir yerində yoddan bir neçə işarə qoyun. Quruyana qədər gözləyib yatın. Səhər duranda həmin işarələr tam sovrulubsa, deməli bədəndə yod çatışmamazlığı var. Belə olan halda yenidən bir ay davam etmək lazımdır. Digər reseptimiz isə olduqca sadə hazırlanır. Hazırlamaq üçün öküzə otu, yaşıl qoz, qaytarma və maya sarmaşağı lazımdır. Hər bitkidən 30 qram götürülür. 4 qramlıq su və 600 qramlıq spirt vasitəsilə bir-birinə qarışdırılır. 15 gün qaranlıq yerdə saxlanılır. Gündə 2 dəfə yeməkdən əvvəl 1 çay qaşığı yarım stəkan suya qarışdırılıb içilir. Bu bitkilər 60% spirtlə dəmlənərsə, demək olar ki, yod çatışmamazlığını və zobun ağır fəsadlarını aradan qaldırır.